Dəyişən müharibə reallıqları fonunda məqsədlər də eyni qalmır. Əvvəllər Ukrayna qərblə F-16 qırıcılarını əldə etmək niyyəti ilə danışıqlar aparırdısa, sonradan elə onların silahı ilə Rusiyanın sərhəd regionlarına zərbələr endirmək haqqında müzakirələr etdi. İndi isə digər məqsədə nail olmaq istəyir. Rusiyanın dərinliklərində yerləşən əraziləri qərb istehsalı olan silahlarla vurmaq. Bunun səbəblərinə gəlincə. Ukrayna ilə sərhəddən 300 kilometrlik əhatə dairəsində Rusiyanın bir neçə hərbi obyekti yerləşir. Obyektlər logistika məsələlərini həll etməklə Rusiya qoşunlarını təmin etmək üçün yanacaq, sursat və digər materialları toplamaqla məşğuldurlar. Bundan başqa Ukraynaya hücum etmək üçün Rusiya ordusunun istifadə etdiyi aerodromlar da var. İlk növbədə Ukrayna həmin aerodromları məhv etmək istəyir. Həmçinin Kursk vilayətində nəzarət zonasının genişləndirilməsi bizə Rusiya hərbi obyektlərinin məhv edilməsi radiusunu genişləndirməyə imkan yarada bilər. Rusiyada yerləşən həmin hərbi obyektləri məhv etmək üçün Ukrayna ATACMS tipli raket sistemlərini tətbiq etmək niyyətindədir. Amerika Müharibə Araşdırmaları İnstitutunun məlumatına görə, maksimal uçuş məsafəsi 300 km olan həmin raketlərin əhatə dairəsində Rusiyada təxminən 16 hava bazası yerləşir. Volodimir Zelenski yüksək dəqiqlikli silahlarla zərbə endirmək istəyi ilə ilk növbədə Rusiyanı artıq necə zəiflədəcəyini bilməyən qərbin göstərişlərinə əməl edir. Onlar inanır ki, Rusiyanın ərazilərinə həyata keçiriləcək hücumlar xalqın qəzəbinə səbəb olacaq. Bu da qərbin bəyənmədiyi hökuməti devirməyə imkan verəcək. Aydındır ki, Ukrayna belə bir icazəni alsa, müharibənin gedişatı dəyişə bilər. Belə olan halda Rusiyanın mümkün hücuma cavab verib-verməyəcəyi də sual doğurur. Bəzi Avropa ölkələrinin Ukraynaya yüksək dəqiqlikli uzaq mənzilli silahlardan istifadə etməyə icazə verməyə tələsməməsinə təəccüblənmirəm. Çünki Rusiya cavab verəcək. Bu cavabdan sonra Ukrayna bir dövlət olaraq mövcud olmayacaq. Amerika və Avropa Moskva və Sankt-Peterburqa zərbələr endirməyə icazə versə, bu son xətt olacaq. Ancaq görünür, bu silahlardan istifadə etməyə ehtiyacı qalmayacaq. Çünki nə Amerika Birləşmiş Ştatları, nə də Qərb Ukraynaya Rusiyanın dərinliklərinə silah tətbiq etməyə icazə vermək istəyir. Qərb ölkələri vəziyyətin gərginləşməsindən narahatdır, buna görə də icazə verməyə tələsmir. Onlar hesab edirlər ki, Rusiya daha geniş miqyaslı tədbirlərə keçəcək. Lakin Ukrayna neçə dəfə vəziyyətin gərginləşməsinin mümkün olmadığını göstərib. Rusiya artıq bütün bacarıqlarını nümayiş etdirib. Misal üçün, Kursk vilayətindəki vəziyyət döyüşlərin gedişatına təsir etməyib. Ukraynalı ekspertlər inanır ki, Qərb həmin silahdan Rusiya ərazisinə tətbiq etməyə icazə verəcək. Ancaq ehtimal var ki, Ukrayna həmin icazəni alana qədər öz istehsalı olan ballistik raketlərə əl atacaq.